24-cü sualla davam edək. 24-cü sualda deyir ki, A maddəsinin 10 dərəcədə 300 ml sudan istifadə etməklə doymuş məhlulu 50 dərəcəyə qədər qızdırılır. Birinci baxaq görə A maddəmizi budur. Bu ilə işarəliyibdir. A maddəsinin 10 dərəcədə. Baxırıq 10 dərəcədə A maddəsi 100 ml suda 20 qram həll olur. Baxın 20 qram. Burada da verir 100 ml su. Bəs baxa görə 300 ml suda nə qədər həll olur? 60 qram. Deməli, əvvəl 60 qram A maddəmiz var. Sonra deyir ki, burada belə bir söz deyir ki, bu suyun üzərinə 300 ml-nin üzərinə 100 ml də əlavə eləyək. Biz baxırıq ki, 50 dərəcəyə qədər qızdırılanda baxa görək A maddəsi 100 ml suda nə qədər həll olur? 80 qram. 300 ml var idi, 100 əlavə elədik. Baxa görə 400 ml suda nə qədər həll olur? Bu deyil 320 A maddəsi həll olur. Və 60 qram var idi əvvəl. Bizə lazımdır 320 qramda. Deməli, bura biz nə qədər əlavə elədik? 260 qram A maddəsi. Bu yadda qaldı, bunu saxladıq. Sonra eyni prosesləri B maddəsi üçün aparaq. B maddəsi 50 dərəcədə. B maddəsi budur, baxın. 50 dərəcədə. B maddəsi 50 dərəcədə 100 ml suda 40 qram həll olur. Bəs baxa görə 500 ml suda nə qədər həll olur? X o deyil 200 qram. Deməli, əvvəl 200 qramı həll eləyiblər. Sonra deyir, bu B maddəsini 20 dərəcəyə qədər soyudaq. Baxa görə 20 dərəcəyə qədər soyudanda B maddəsinin 100 ml suda nə qədər həll olduğuna baxaq. Baxırıq ki, B maddəsi 20 dərəcəyə soyudulanda 100 ml suda 80 qram həll olur. Və 500 ml-nin üzərinə 100 ml də su gəlir, suyumuz olur 600 ml. Burada deyir ki, yəni suyun buxarlanması falan nəzərə alınmasın. Bu da eləyir 480 qram. Deməli, 200 var idi, yekunda 480 oldu. Nə qədər əlavə olundu? 280 qram. Bunların cəmini soruşur, bu da eləyir 540 qram. Yəni B variantı. Sonra 25 nömrəli tapşırığa baxaq. Bizə veribdir azot, oksigen və ozon. Mən bunun üçünü birlikdə bir x mol götürürəm. 2 mol. Və bu deyir ki, bu qarışıqda 40%, yəni molların, molekulların 40%-ni ozon molekulları təşkil edir. Onda x-in 40% eləyir 0,4 x. Və digər 0,6 x isə bu ikisinin payına düşür. Amma mən bilmirəm də bu azotun payına nə qədər düşür, neçə mol düşür, oksigen payına nə qədər düşür. Ona görə də azotu A ilə, oksigeni B ilə işarələyirəm. Və deyir ki, azotun oksigen atomlarına nisbəti 1/3-dür. Mənim azot, burada sistem tənliyə gələcək deyə A plus B-ni yazıram, A plus B bərabər 0,6 x. Və azot atomlarının, azot atomu nə qədərdir? 2A. Oksigen atomlarına, sırf bu oksigenden söhbət getmir, ümumi oksigenlərdən söhbət gedir. Oksigen atomlarının nisbəti, yəni 2B plus 1,2x, baxın, 2B 0,4 1,2x bərabərdir 1/3-ə. Sistem tənlik kimi yazsaq, bunu olduğu kimi saxlayaq. Bunu yazırıq 6A bərabərdir 2B plus 1,2x. Buradan da 6A minus 2B bərabərdir 1,2x-ə və bunu da gətirib buradan yazıram. A plus B də bərabərdir 0,6x-ə. Aşağını 6-ya vursam, olur, yuxarı olduğu kimi qalır. Bərabərdir 1,2x. Aşağıda qalır 6A plus 6B bərabərdir 3,6x. Aşağıdan yuxarını çıxsam, bunlar ixtisar gedər. Onlar 8B bərabərdir 2,4x-ə. B də bərabərdir 0,3x-ə. Onda burada yerinə qoysam, mən A-nı da 0,3x tapmış olaram. Bildim ki, onda bu tərəfdən yazıram. A-nı tapmışam 0,3x. Deməli, mənim əvvəl olub 0,3x azotum. B 0,3x oksigenim və
0,4x-də ozonum. Bunu tapandan sonra indi məsələni davam eləyə görə nə deyir? Deyir ki, bu qarışığa NO2 əlavə etdikdə qarışıqda azot və oksigen atomlarının sayı nisbəti 2/5 olur. Deməli, bura mən bilmirəm nə qədər azot NO2 əlavə edirəm. Yazıram bura bir D mol NO2. Bunu əlavə edəndən sonra deyir, azot və oksigen atomlarının sayı nisbəti 2/. Onda azot əvvəl 0,6x var. Üstünə D-də gəlirəm. Bölürəm oksigen atomlarının sayına. Oksigen atomların burada nə qədərdir? 0,6x buradadır. 1,2x ise burada. Yəni ümumi 1,8x. Plus əlavə olunan azot NO2'də olan oksigen atomları. 2D bərabərdir 2 bölünsün 5. Buradan biz D'ni tapacağıq. Olur 3,6x plus 4D bərabərdir 3x plus 5D. Buradan D də bərabərdir 0,6x-ə. Aha, D'ni 0,6x tapdımsa, mən bildim ki, mən bura nə əlavə eləmişəm? 0,6x NO2 əlavə eləmişəm. Bu x-lərində hamısını ixtisar eləsək, rahat yekunda cavabı rahat olmaqdan ötürü. Yazıram elə 0,3 mol N2, 0,3 mol əvvəl O2, 0,4 mol O3 olub və mən bunun üzərinə 0,6 molda NO2 gəlmişəm. Məndən soruşur ki, başlanğıc qarışıqda oksigen və ozon molekullarını. Oksigen 0,3, ozon 0,4. 0,3-ün 0,4-ə. Ona vursaq 3-ün 4-ə nisbəti. Bu birinci cavab. Və son qarışıqda azot və azot dioksid molekullarının sayı nisbəti. Deməli, son qarışıqda azot molekulları 0,3 mol N2. NO2 isə 0,6 mol. Yəni 0,3-ün 0,6-ya, ona vursaq 3-ün 6-ya, o da eləyir 1-in 2-yə nisbəti. Deməli 3-ün 4-ə, 1-in 2-yə nisbəti variantında öz əksini tapıb.